Salam əziz şagirdlər, sizi Kurlukrim TV-də xoş gördük. Mən bugün sizinlə riyaziyyat yeni təhsil proqramı üzrə mövzumuz natural əllərin sadə vüruqlara ayrılışı, ən böyük ortaq bölən əbob, ən kiçik ortaq bölən əkop haqqında test çalışmaları sizinlə bərabər işləyəcək. Sizdən bir xahiş, kanalımıza abunə olmağı unutmayın. İndi test çalışmalarımıza keçirik. Birinci sualımız belədir. 420 ədədi neçə müxtəlif sadə vuruğu var? Sadə vuruq anlayışı dedikdə, əvvəlcə biz 420 ədədini sadə vuruqlara ayırırıq. Müxtəlif sadə vuruq dediyinə görə hər bir sadə vuruqdan birini götürürük. Yəni, bu sualda 4 sadə vuruq var. Növbəti sual üçüncü sualdır. Əkob 30-54, əbob 30-54 fərqini tapın. İlk öncə 30-dan 54-ü sadə vuruqlara ayırırıq. Və əkobda bildiyimizə görə həm kəsişənlər, həm də yerdə qalan sadə vuruqlar götürülür. Yəni, bu ədədin deməli 30-dan 54-ün əkobu 270-dir, əbob isə 6-dır. Onların fərqi 264 edir. Növbəti sual, 7-ci sualdır. Vaqifin addımı 80 cm, Sabirin addımı isə 70 cm-dir. Hansı ən yaxın məsafədə onların hər ikisi tam sayda addım atar? Bu tipli suallarda bərabər sayda dediyinə görə, ən kiçik addım, ən yaxın addım məsafə dediyinə görə 70 ilə 80-in əkobunu tapacaq. Biz də bunu qısa bir şəkildə yaza bilərik. Əkob 7/10 yazarıq 70-i, 8/10 yazarıq. 7 ilə 8 qarşılığı sadə ədəd olduğuna görə 56 və 10-da ortaq bölən olduğuna görə 560 edəcək yəni bunun cavabı. Növbəti sual, 9-cu suala keçirik. A bərabərdir 6/6, 15/6, 21 ədəd neçə müxtəlif sadə vuruğu var? Deməli, biz bilirik ki, mürəkkəb ədədin içərisində, üzr istəyirəm, sadə ədədlər içərisində mürəkkəb ədəd olmaz. Ona görə də biz bu mürəkkəb ədədləri sadə vuruqları has şəklində göstəririk. 6-nın sadə vuruqları 2/3-dir, 15-in sadə vuruqları 3/5-dir, 21-in sadə vuruqları 3/7-dir. Bunları kiçikdən böyüyə sadə vuruqlar şəklində göstərsək, dedik ki, müxtəlif sadə vuruq anlayışı dedikdə hər bir vuruqdan birini götürəcək. Burada 2, 3, 5, 7 olduğunu görə 4 müxtəlif sadə vuruq olacaq. Növbəti sual 11-ci sualdır. A və B sadə ədəd olarsa, əbob AB-ni tapın. Biz bilirik ki, sadə ədədlər ortaq bölənlər vahidə bərabər olan ədədlərdir. Ortaq bölənlər vahidə bərabərdirsə, onda bu ədədlərin ən böyük ortaq böləni 1-ə bərabərdir. Cavab 1 olacaq burada. Növbəti sual 12-ci sual. A ədədi B-nin böləni olarsa, əbob AB-ni tapın. Biz bir orada göstərək ki, B bölünsün A bərabərdirsə. Diqqət etsək ki, əbob sözünün mənası ən böyük ortaq bölən dedikdə. Burada biz bölən axtara, onda bu ifadəmizdə, bu misalımızın cavabı, yəni əbobu soruşduğuna görə, ən böyük ortaq bölən soruşduğuna görə, əbobumuz A olacaq burada. Növbəti sual 17-ci sualdır. A və B natural ədədləri birdən böyük qarşılıqlı sadə ədədlərdir. Əkob AB bölünsün, əbob AB nisbətini tapın. Birdən böyük qarşılıqlı sadə ədədlər, məsələn, nümunə göstərə bilərik. Qarşılıqlı sadə ədədlər biz bilirik ki, ortaq bölənlər vahid də bərabər. Diqqət edirsiniz, qarşı-qarşı olan ədədlərdən söhbət edilir. Yəni, qarşılıqlı sadə ədədlər ortaq bölənləri vahidə bərabər olan ədədlərdir. Sadə ədədlər, məsələn, qarşılıqlı sadə ədədlər, məsələn, 2, 3-dür, 3-4 və s. göstərə bilərik. Çünki biz burada deyirik ki, birdən böyük qarşılıqlı sadə ədəd, birdən böyük qarşılıqlı sadə ədəd 2-3 götürə bilər. Çünki 2-3 birdən böyükdür. Qarşılıqlı sadə ədədlərin əkobu onların hasilinə bərabərdir, əbobları isə vahidə bərabərdir. Onda əbob AB 1-ə, əkob AB isə AB hasilinə bərabərdir. Onda AB hasilini 1-ə böldükdə AB edəcək. Növbəti sualımız 19-cu sualdır. 12-yə, 15-yə, 20-yə böldükdə qalıqda 3 sayının ən kiçik natural ədədin rəqəmlərinin cəmini tapın. Bu tipli sualda ən kiçik natural ədədin rəqəmlərin cəmi tapın deyirsə, yəni burada ən kiçik natural ədəddən söhbət edirsə, 12-nin, 15-in, 20-nin əkobunu tapırıq, üzərinə 3 əlavə edirik, qalığı üzərinə edirik. 12, 15, 20-nin əkobu 60 olduğuna görə qalığı da üzərinə əlavə edirik, 63. Və ədədin rəqəmlərin cəminin tapma anlayışına görə 63 ədədi 6 və 3 rəqəmlərin təşkil edildiyinə görə onların cəmi 9 edəcək. Növbəti
Növbəti sual 23-cü sualdır. A natural ədədinin 5 saada vurğu, B natural ədədinin 9 saada vurğu olarsa, A və B ədədinin neçə saada vurğu var? Saada vurğu sayı soruşdu, ümumi sayı götürəcək. Deməli, A natural ədədinin 5 saada vurğu varsa, B natural ədədinin 9 saada vurğu, onun cəmini götürəcək. Deməli, bu ədədlərin, yəni A və B hasilinin ümumi birlikdə 14 saada vurğu götürəcək. İmansılar əvvəlcə hər dərəcədə 5 nəfər, sonra hər dərəcədə 3 nəfər olmaqla sıraya düzdürülər. İdmansların sayı 80-dən çox və 100-dən az olarsa, onların sayı neçədir? Deməli, biz burada əkövü tapırıq 3 ilə 5-i, 15 və 80 və 100 arasında elə ədəd götürmək lazımdır. Yəni, variantlar içərisində elə ədəd götürmək lazımdır ki, bu ədəd 15-ə qalıqsız bölünsün. Bu ədədimizdə 90 edəcək. Yəni 90-ı 15-ə böləndə 6 edəcək. Yəni bu ədədimiz 90 olacaq. Növbəti sualımız 27-ci sualdır. 62 oğlan və 93 qız idman yarışlarında tərkibləri eyni olan komandalarda iştirak edirlər. Hər komanda necə qız var? Deməli bərabər sayda soruşduğuna görə bunların əbablarını tapacaq. 62 ilə 93-ün əbabı 31 edəcək. Qızların sayı soruşdikdə isə biz deməli tapdığımız əbabımızı, yəni 31-imizi qızların sayına böləcək. Qızların sayı 93 olduğuna görə 93-ü 31-ə böləcək. Cavabımız 3 edəcək. Növbəti sual 29-cu sual. Biri o birinin 4-də 3-ünü təşkil edən 2 natural ədədin əbabı 27-dir. Bu ədədlərin cəmini tapın. Əbab AB 27-dir. Biz burada deməli 4-də 3-ünü təşkil etdiyinə görə 1-i 3K götürə, 1-in 4K götürək, bərabər edə 27-yə. Yəni A-nı 3K-ya bərabər elə, B-ni 4K-ya bərabər elətdik. 3K-na 4K-nın əbobu K eləyir. K-mız 27-dir. Gətirib yerinə qoysaq, A-mız 3K olduğuna 3 vuru 27, 81 edəcək. B-miz 4K olduğuna görə 4-də 27 vuru 108 eləyəcək. A plus B cəmini soruşduğuna görə onların cəmi də 189 edəcək. Növbəti sualımız, 30-cu sual. A və B natural ədədlər. S bu ədədlərin ortaq olmayan saada vurğunu hasil edir. A və B bölünsün S bərabər 256 olarsa, əbob AB-ni tapın. Qaydamız var ki, əkob AB-ni soruşanda kök altın A vurulsun, B vurulsun, S idi. Əbob soruşduqda isə əbob AB-də bərabərdir. Kök altın A vurulsun, B bölünsün, S. Bu düsturları biz yadımızda saxlamalıyıq. Yəni, qarşımıza çoxlu suallar çıxa bilər bu tipli suallar. Bizdən əbobu soruşduğuna görə əbob AB bərabər kök altında, yəni A vur B bölünsün olduğuna görə və A vurulsun, B bölünsün, S 256 olduğuna görə 256-dan da çıxır 16 edilmiş olur. N böl 6, N böl 8, N böl 9 ifadə natural ədədlər olarsa, N-in ən kiçik qiymətinin rəqəmlərin cəmini tapır. Biz burada ən kiçik sözlü olduğuna görə əkobu tapırıq, yəni ən kiçik ortaq bölünən olur. 6, 8, 9-un əkobunu tapırıq, bu 18 edir və 18, 1 və 8 rəqəmlərdən təşkil olduğuna görə 1 və 8-in cəmi 9 etmiş olacaq. Növbəti sual 33-cü sualdır. Bir məntəqədən müxtəlif marşrutlarla eyni zamanda 2 avtobus yola düşür. Birinci avtobus bu məntəqəyə hər 40 dəqiqədən bir, ikinci isə 30 dəqiqədən bir qayıdır. Hansı ən qısa müddətdə onlar hər ikisi çıxdıqları məntəqədə olarlar? Yenə də ən kiçik sözə görə, ən qısa sözə olduğuna görə bunlar əkobunu tapırıq. 40 ilə 30-un əkobu 120 dəqiqə olur. Növbəti sual 35-ci sual. A və B ədədlərinin hasılı 72.000 ortaq olmayan saada vurğunun hasılı 20 olarsa, əkob AB-ni tapın. Verilir, məsələn, burada A və B hasılı 7200 ol, 72.000 olsun, ortaq olmayan saada vurğunun hasılı 20 olsun, yəni C hərfinə işarə olunur. Qaydamız var idi, yəni əkob AB bərabər kök altın A vurulsun, B vurulsun C idi və düsturun yerinə qoyuruq verilmiş ədədləri, cavabımız 1270 olur. Növbəti sual 37-ci sualdır. Oğlan və qız 630 metr uzunluqda olan məsafəni addımlarla ötdülər. Oğlanın addımı 45 santimetr, qızın addımı isə 35 santimetr olarsa, hərəkətə başladıqdan sonra onların ayaq izləri neçə dəfə üst-üstə düşər? Burada bir şey diqqət etmək lazımdır ki, verilmiş məsələmizdə həm metr anlayışı və həm santimetr anlayışı var. Burada biz əvvəlcə əkobların tapacağı 35 ilə 45-in, 30 ilə
35-dən 45-in əkabı 315 eləyəcək. 630 metri isə 1 santimetrə çək. Yəni 1 metrimi 100 santimetr olduğuna görə 600-ü 100-ə vuracaq. Alacaq 63 min santimetr. Və 63 min santimetrdə 315-ə böləcək. Yəni bunların addımları 200 dəfə üst-üstə düşəcək. Növbəti sual 39-cu sualdır. M natural ədədi üçün A bərabərdir 4 vurulsun. 3-ün üstü M kürsü 2, B bərabərdir 12 üstü M və ABBA AB 108 olarsa A ədədini tapın. Burada natural üstü qüvvə şəklində bunları göstərəcək. Yəni A bərabərdir 4 vurulsun üstü M vurulsun üstü 2 şəklində göstərdik. B də bərabərdir ayrı-ayrı qüvvətdə şəklində göstərdik. 3-ün üstü M, 4-ün üstü M yazdıq. Burada bir şey diqqət eləyək. ABOB nədir? Ən böyük ortaq bölən. Burada diqqət eləsək, 3-dən, yəni 3-ün üstü M vursa 3-ün kvadrat çək sayda var. Burada isə 3-ün üstü M sayda var. Deməli, ortaq bölənləri 3 üstü M olacaq. Burada 4-dən 1 ədəddir. Bu, digərində isə 4-dən M sayda olduğuna görə ABOB-u 4 olacaq oradan da. Yəni, ABOB AB bərabərdir. 3-ün üstü M vursun 4, yəni AB-nin ABOB-u olur. O da bərabərdir 108-ə. 108-i 4-ə böləndə 27. 3-ün üstü M bərabər 27. Burada M neçə qiymət verir 27-dir. M də 3 almış olar. Bizə A ədədini tap dediyinə görə və M-imizi gətirib A ifadəmizdə yerinə qoyursaq, yazara 4 vurulsa 3-ün üstü 3-dür 2, bu 4 vurulsa 3-ün üstü 5, bu da 972 edəcək. 41-ci suala baxalım. Deyir, ABOB 8N kvadratı üstə yazsın 6N, 8N kvadratı üstə yəl 10 bərabərdir 20, əkob N kvadratı üstə gəl N, N kvadratı üstə yəl 3N-i tapın. Biz burada birinci misalımızda, vurğuları ayıracaq burada. 2N vurulsun 4N plus 3 yazacaq. Burada 2N vurulsun 4N plus 5 yazacaq. ABOB soruşduğuna görə ortaq yalnız bunların böləni 2N-dir. Hər iki ifadə böləni 2N-dir. 2N-i 20-yə bərabər edirik. N-miz 10 oldu. Və tapdığımız N ədədimizi gətirib digər misalımızda N kvadrat üstə gəl N, N kvadrat 3N yerinə yazsaq. Biri 110, biri 130 olacaq. Bunların da əkobu 1430 olacaq. Növbəti sualımız 42-ci sualdır. 7, 8, 9, 10 ədədlərinə, yəni 7, 8, 9, 10 ədədlərinə böldükdə qalıqda 1, alınan ən kiçik çox rəqəmli natural ədədini tapır. Ən kiçik sözü dediyinə görə biz buna ilk öncə əkabını tapacaq, üzərinə 1 gələcəyik. 7, 8 qarşılıqı sadələtdir, 9, 10 da qarşılıqı sadələtdir. Qarşılıqı sadələtdən əkabı onların hasilə bərabər olduğuna görə 56, 90 yazdı qısa şəkil göstərdik burada. Üstə də 1 gəldi və yəni 56-90-ın əkobu edəcək 2520 və üstünə 1 gələndə 2521 eləyəcək. 45-ci suala baxır. AB natural ədədləri üçün A-mız 3B, əkob AB-miz 21 olarsa A plus B cəmini tapın. Verilir A-mız 3B, əkob AB 21, A plus B cəmini soruşur. Əkob AB 21 yazdıq. Yəni A-mız 3B-yə bərabər olduğuna görə, yəni 3 vur B və B-nin əkobu 3B edəcək və bərabər edirik 21-ə. B-miz olur 7. A-mız 3B olduğuna görə A-mız olacaq 21. Yəni B, A 21-dir, B də 7 olduğuna görə onların cəmi 28 olacaq. Növbəti sual 46-cı sualdır. 2 ardıcıl cüt ədədin əkob və əbobunun cəmi 222 olarsa, onlardan ən kiçiyini tapın. Ardıcıl cüt ədədlər, məsələn, 2N, 2N plus 2 götürmək olar və s. də yəni ardıcıl var. Yəni, əkob AB üzrə gəl, əbob AB bərabər 222. Yerinə yazaq, əkob 2N, 2N plus 2, əbob 2N, 2N plus 2. Burada sadə vurğuları ayırdıq. Sadə vurğular, yəni ortaq vurğu şəklində göstərdik. 2 vur N, 2-ni çıxartdıq buradakı N plus 1. Burada həmin qayda ilə. Yəni, bu ifadənin əkobu edəcək 2N vurulsa N plus 1. Əbobu isə yalnız 2 kəsişdiyinə görə 2-ni götürəcək. 2N vurulsun N plus 1 bərabər 220. Hər tərəfini 2-yə böldük. N vur N plus 1 110-a bərabərdir. Burada da N kvadrat üstə yəni çıxı 110 bərabər 0-ı. Viet teoreminə görə bunların köklərini tapmaq olar. N1-imiz mənfi 11 eləcək, N2-imiz 10-dur. Burada qeyd edək ki, bu ədədlər natural ədədlər olduğuna görə, yəni AB natural ədədə daxildir. Yəni mənfi 11-i götürə bilmərik, yalnız N-i götürə bilərik. Ardıcıl ədədlərimiz gətirib yerinə yazsaq 2 vur 10. 20 edəcək, yəni 2N-imiz. 2N plus 2 ilə bərabər 2 vur 10 üstə yəni 2, bu da 22. Ən kiçik ədəd soruşduğuna görə ədədimiz 20 olacaq. Növbəti sualımız 49-cu sualdır. AB natural ədədləri üçün A böl B bərabərdir 5-də 2 və əkob AB çıxılsın, əbob AB 54 olarsa
A plus B cəmini tapın. Həllə olacaq. A mı B, B bərabərdir 5 dəyə 2. Burada A-mızı vuracaq 5-ə, B-mizi vuracaq 2-ə. Yəni 2B 5-ə bərabər. B-mizi burada əvəz edək 5K ilə götürək. A-mızı 2K ilə. Yəni 2 vur 5K bərabər 5 vur 2K. 10K bərabər 10K. Yəni bərabərimiz doğrudur. Və burada B-miz 5K-mız, 2K-mız gətirib əkobunun, əbobumuzun yerinə qoyaq. Yəni əkob 2K 5K, əbob 2K 5K bərabər 54-ə. 2K ilə 5K-nın əkobu 10K eləyəcək. Əbob 2 təbii ki K eləyəcək. Çünki yalnız ortaq bölənin K doğrudur. 10K-dan K çıxdıq 54-ə bərabər elədik. 9K bərabər 54. K-mızı 6 tapmış oldu. Gətirib yerimizə qoysa əvəz etməmizdə B-miz 5K olduğuna görə 6-nı 5-ə vuracaq edəcək 30. A-mız 2K olduğuna görə 2-ni vuracaq 6-yı 12. Bunların cəmini soruşduğuna görə A və B ədədlərinin cəmini soruşduğuna görə 30 üstə gələcək 12 bərabərdir 42. Növbəti sualımız 50-ci sualdır. AB ardıcı natural ədədlər və 3 vurulsun əkob AB çıxılsın, 2 vurulsun əbob AB 58 olarsa ABB hasilini tapın. Ardıcı natural ədədlər N, N plus 1, N plus 2 və s. göstərmək mümkündür. Burada qeyd edək ki, A və B natural ədədlərdir və gətirib yerimizdə qoyaq, A və B natural ədədlərin yerinə qoyaq, N və N plus 1-i qoyaq, 3 vurulsun əkob N, N plus 1. 2 vurulsun əbob n, n plus 1. Bilirik ki, n ilə n plus 1 ardıcı ədədlər qarşılıqlı sadə ədədlərdir. Qarşılıqlı sadə əkobu onların hasilinə bərabər. Yəni 3 vurulsun n var n plus 1. Əbob isə onların vahidinə bərabər olduğuna görə 2 vurulsun 1 götürəcək. Bərabər də 58-ə. Təlmi olacaq 3 n kvadrat üstəyə 3 n çıxılsın, 2 çıxılsın 58 bərabər də 0-a. 3 n kvadrat üstəyə 3 n çıx 60 bərabər də 0-a. Hər tərəfin 3-ə bölsək, n kvadrat üstəyə gəlsin, n çıxı 20 bərabər 0 eləcək. Burada deyək terimə görə n1-imiz mənfi 5, n-imiz 4 olacaq. A, B natural ədəd olduğuna görə mənfi ədəd götürə bilmərik. Gətirib yerinə yazsaq, A-mız n-ə bərabərdir olduğuna görə 4 olacaq. B-miz n plus 1-ə bərabər, 4 üstə gəlir 1 olacaq, 5 olacaq. Bunların hasını soruşduğuna görə 4 vur 5 bərabərdir 20 olacaq. Növbəti sualımız 51-ci sualdır. A və B ədədlərin ortaq olmayan sadə əbobun hasili 15, əbob AB 30 olarsa A plus B cəminin ən böyük orta, ən böyük qiymətini tapın. Əbob AB 30-dır, ortaq olmayan sadə əbobun hasili 15-dir. Düsturumuz vardı, xatırlayın, S bərabər əkob AB-nin əbob AB-yə olan nisbəti ortaq olmayan sadə əbobun hasili 1. Burada əkobu biz taparsaq, əbob AB-nin ortaq olmayan sadə əbobun hasilini taparıq, vururuq. Burada əkobu AB bərabər 30-15-ə vurur, 450-dir. Deməli, əkob AB 450-dir. Əkobun 450 ən böyük ədəddən sonra söhbət edirsə, onu heç vaxt burada A-mız 450 olmalıdır. B-miz isə 30 olmalıdır. Çünki 450 ilə 30-u, əbobu 30 eləyəcək, əkobu isə 450 eləyəcək. Ortaq olmayan sadə əbobun hasilini yoxlasaq, həqiqətən görərək ki, bu 15 edəcək. Bizdən soruş, A plus B cəmini soruşduğuna görə, bir A-mız 450, B-miz 30 olunca, onların cəmi 480 etmiş olacaq. Diqqətinizə görə təşəkkürlər edirəm sizə. Sizdən bir xahiş edirəm ki, kanalıma abunə olmağı unutmayın.